O şöhrətli kanal izləyicilərim, bu günlər sizə 1.5 sotda inşa edilmiş 4 otaqlı, 2 mərtəbəli belə bir evlə tanış edəcəm. Evimizin sərhədləri tam qaydasında. Yerləşdiyi yeri də sizə deyim. 533 nömrəli marşrut yolunun düz kənarında tikilən belə bir evdir. Evimizlə qəza tikilən məktəbin arasında 150 metr məsafə var. Bu gördüyünüz yol marshrut yoldur. 20 metr məsafəsi var. Şəhərdən birbaşa marshuda oturub gəl düş qapının ağzında və ya xoş şəhərə getmək istəyirsənsə ayağı yormaq ehtiyacı yoxdur. Qapıdan çıxdın və birbaşa marshrutla şəhərə getmək mümkündür. Dəyərliz izləyicilər, hamımız 1.5 soхта inşa edilib 4 otaqlı hər bir tərəfi qoşa daşla inşa edilmiş evdir. Balkonu və giriş pilləkəni enli bir pilləkəni. Evimizdə tamlama işləri gedir. Demək olar ki, işin 90% görülüb evimiz hazır vəziyyətdedir. Daxılı bax evimizə Və sizə evimizi ətraflı çəkim göstərim. Evimizə daxil oxan biz izlədilər. Belə bir geniş koridor istəyi. İkinci mərtəbəyə qalxmaq üçün pilləkən istəyi. Koridorda belə bir pəncərə həyətinə baxır və evimizin polu lamelat örtüklə təmir olunub. Evimizə daxil olarkən sağ tərəfdə belə bir gözəl qonaq otağı çox zövqlə təmir olunmuş qonaq otağıdır. Hər tərəfi çəkin, baxın. Qonaq otağımızın pəncərəsi həyətə səsə baxır. Keçək digər otağa, mətbəx hissəsinə. Mətbəx hissəsinə keçməmişdən öncə evimizin birləşən hissəsinin altında belə bir Qarderob yığılıb, qaranlıq olduğu üçün çəkə bilmirəm. Qarderob pilləkənin düz öz boyu boyunca alt hissəsində böyük bir qaldıroqdur. Artıq əşyalarınızı yığmaq üçün dəvətlə tutulub. Bu da evimizin mətbəx hissəsidir. Həmməsinin də mətbəx hissəsi kifayət qədər eniisdir. Pəncərəsi arxa zəvor hissəsinə baxır. Yəni heç bir qonşuya açılmır və ya pəncərənin önünü heç nə kəsmir. Bu gördüyünüz isə evin öz özünün aid olan hissəsidir. 1 metrdən çox məsafədən sonra zəvor hissəsidir. Bu evimizin mətbəx hissəsi. Tərliz dəzlər keçək. Deməli, bizim evimizi baxın olar ikən, sağ tərəfdə qonaq otağı və bir mətbəx və sanitar qovşaq. Evimizin sanitar qovşağını sizə çəkeyim. Təqdim edim. Bu da sanitar qovşağımızdır. Passof ikinci mərtəbəyə. İkinci mərtəbədə də bizim üç şataq otağımız var. Ona sizə çəkib ətraflı göstərim. Həmin pələkləri taxtadan yüksək keyfiyyətli taxtadan tikilib və hazır təmir olunub, lakanlıb. İkinci mərtəbəyə qalxıb qalxarkən belə bir koridor hissəsi və 3 dənə yataq otağı. Bu da dama baxmaq üçün 2 oilov. Belə bir yataq otağı göstərdim sizə. Dəyərlər izləyicilər. Yataq otağımızın pəncərəsi və bir qapısı var. O da açılır öz həyətinə. Balkon sahəsi də kifayət qədər genişdir. bizə ticari yataq otağından. Hörmətli izləyicilərim. Deməli, aşağıdakı qonaq otağı hissəsinin özü ölçüsündə, özü boyda yuxarıda belə bir otaq pəncərədə tutulub. Ya qonaq otağı, ya yataq otağı kimi istifadə edə bilərsiniz, fərqi yəni eyni ölçüdür. Otağın özündən biri də ikinci mərtəbədir. Keçək digər yataq otağımıza. Bu yataq otağı da aşağıda bizim mətbəximizin eyni ölçülü üstündə bir otaqdır. Buranı da yataq otağı kimi nəzər tutublar. Aşağıdakı mətbəximizin üzərində Eyni o sıla belə bir yataq yata otağı. Həmçinin pəncərəsi də videoda əvvəllər çəkdim kimi öz zəvor istəsinə baxır. Və bir sanitari qovşaq. Belə bir sanitari qovşaq. Hər izləyicilər fikirdə ümumi məlumat verim, xatırladım. Deməli, evimiz 1.5 sotda 4 otaqlı, 2 mərtəbəli evdir. 1-ci mərtəbədə bir qonaq otağı, bir mətbəx, bir sanuzel. 2-ci mərtəbədə Yenə bir salonlu, 3 yataq otağı varımızdır. Evimizin qiymətini sizə xatırladım. Evimizin qiyməti çox münasib bir qiymətə təklif olunur. Tərtəmiz sənədləri, qiyməti 69.000 manat sahibi tərəfindən bu olan bir qiymətdir. Real alıcılara sahibi tərəfindən endirim təklif olunur. kanalımıza abunə olmağı unutmayın, dəyərli izləcilər. Videomuzu bəyənməyi unutmayın. Rəylərinizi rəy bölməsində bildirə bilərsiniz. Ev haqqında arzuladığınız ev haqqında istə, istədiyiniz ev haqqında bildirimləri açıq tutun ki, yeni-yeni videolar yükləndikdə xəbərdar olasınız. Sağ olun, Allah hafanızda.